نوبتات قال حدثنا يحيى بن بكير قال حدثنا ليث يحيى بن بكير ليث'ten rivayet edilir. Leys de kimdi? Leys ibn Sa'd məşhur imam. Alimlər deyir ki, Leys hətta Məlikdən daha fəqih idi. Sadəcə onun məzhəbi qalmıyor. Özünün xas məzhəbi var idi. An Uqeyl. Uqeyl ibn Xalid ibn Aqil. Bu, demək, İmam Zuhri'dən rəvayət edən ən mutqin ravilərdən. İmam Zuhri'nin, belə deyək, İbn Şəhəb. Ən mutqin şagirdlərindən, tələbələrindən deyək. An İbn Şihab. İbn Şihab kimdi? Muhammed ibn Muslim, İbn Ubeydullah, İbn Abdullah, Ez-Zuhri. İbn Şihab. Ez-Zuhri ulu babası, ulu babasının Ez-Zuhra ona nisbət olunur və deyirlər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm anası Əminənin qəbiləsindəndir. Bu tabinlərin kiçiklərindəndir, amma yəni ən böyük hədis alimlərindəndir. Yəni Zuhri məşhurdur, eşitmisiniz yəqin İbn Şihab Ez-Zuhri. An Urvat ibn Zubeyr, İmam İbn Şəhəb kimdən rivayət edir? Urvad ibn Zübeyr, o da ondan qabaq yazımıza keçdi. Yəni, Ayşə radiyalan kimi, bacısı oğlu. Ani Ayşətə, Ümmül Müminin, ənnəhə qalət. Ayşədən rivayət edir ki, o buyurmuşdur. Əvvəl mə bu deyə bihi Rasulullah sallallahu aleyhi sələm minəl vəhyi ər-rüyə salihə finnəvum. Peyğəmbər sallallahu aleyhi sələm ilk gələn vəhidən nə olmuşdu? Yuxuda gələn salih yuxu olmuşdu, rüyə. Fəkənə lə yara rüyən illə cəət mislə fələq sübh. Və Peyğəmbər sallallahu əleyhi və səlləm gördüyü bütün yuxular sübhün aydınlığı kimi, yəni açıq aydın gəlirdi. Necə ki, sübh ışıqlarında aydın görürsən, eləcə də Peyğəmbər sallallahu əleyhi və səlləm yuxuları sanki açıq aydın oyaq olduğu kimi aydın olurdu. Summa hubbiba ilayhil xalə. Sonra ona tək qalmaq sevdirildi. Və kən yaxlu bi qari Hira. Və Hira dağında nə edirdi? Təkliyə çəkilirdi. Fəyətəhənnəsu fihi. Və orada və huvə təəbbüd yətəhənnəsu, yəni orada ibadət edirdi. Əl-ləyəliyə zəvətil ədəd. Ardıcıl neçə günlər, gecələr. Qablən yənziyə iləyhi qablən yənziyə ilə əhlihi. Öz ailəsinə, yəni sanki dönməzdən qabaq bir neçə gün dalbadal günlər mağarada qalırdı. Sonra ailəsinin yanına inirdi və yətəzəvvədu lidəlik və təzdən ruzi azıqa götürürdü. Thümmə yərcü ilə Xadicətə və yətəzəvvədu limithlihə. Sonra təzdən yenə Xadicənin yanına qayıdıb, yenə azıqələnir. Yəni, belə-belə davam edici müəyyən müddət davam edirdi. Hətta cəəhul haqq və hu fi qari Hira. Hətta ona haqq mağarada, Hira mağarasında olduğu zaman ona nə oldu? Haqq gəldi. Fəcəəhul mələk və ona mələk gəldi. Fəqali iqra. Və dedi ki, oxu. Qalə mə ənə bi qari. Və dedi ki, mən oxuya bilmirəm. Və yaxud oxumuram. Qalə fəəxədəni və qaddani həttə bələğə minni əl-cəhdə. Thumma ərsələni. Və mələk məni deyir, götürdü. Məni uzaqladı, sıxdı. Yəni, şiddətli şəkildə sıxdı. Və sonra buraxdı. Fəqalə iqra. Qultu mə ənə bi qari. Və təzdən Peyğəmbər, mələk ona buyurur ki, oxu. Və deyir, yəni, Peyğəmbər sələm yenə təkrar ki, mən oxumuram və yaxud oxuya bilmirəm. Fəəxədəni fəqəddəni səniyyətə həttə bələğə minnil cəhdə thumma ərsələni. Və yenə mələk məni götürür, sıxır, yəni insanın dözə biləcəyi var qüvvə ilə və sonra yenə buraxdı və sonra dedi oxu və qultu mənə bi qari. Üçüncü dəfə yenə dedi oxu və mən dedim oxuya bilmirəm və yaxud oxumuram. Fəəxədəni fəqəddəni səlisətə thumma ərsələni. Və o mənə üçüncü dəfə götürür, sıxır və sonra məni buraxır. Fəqalə iqra bismi rabbikəlləzi xaləq. Səni yaradan Rəbbin adı ilə oxu. Xaləqəl insənə min ələq. İnsanı hansı ki ələqdan yəni lütfədən yaratmışdır. İqra və rabbukəl əqram. Oxu, sənin Rəbbin kəramət sahibidir. Fəraca bihə. Rasulullah sallallahu aleyhi ve sellem fəyarcufu fuaduhu. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bu ayələri işləndən sonra qayıdır Xədicənin yanına və qəlbi deyir, neynirdi? Elə bir ki, şiddətdən, qorxudan qəlbi titrəyirdi. Hətta fədəxələ ələ Xadicətə bintil Xüveylid. Və Xadicə bintil Xüveylid, radiyallahu anh, yoldaşının yanına girir, evinə gəlir. Fəqalə zəmmiluni, zəmmiluni. Və əmr edir ki, məni neyin? Məni bürüyün, bürüyün, paltara bürüyün, bürüyün. Fəzəmməluhu, həttə dəhəbə anhu rəul. Və onu paltara bürüyürlər və hətta onun qorxusu keçənə qədər. Fəqalə l-Xadicəti və əxbərəhə l-Xabəra. Və o l-Xadicətə və əxbərəhə l-Xabəra.
Və Peyğəmbər sallallahu əleyhi və səlləm Xadicəyə radiyallahu anha o xəbəri nəyir? Xəbər verir, nəql edir. Və orada Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Laqad xəşitu alə nəfsi." Deyir ki, mən öz nəfsim üçün nə etdim? Qorxdum. Fəqalet Xadicətu. Və Xadicə radiyallahu anha buyurur: "Kəllə, vallahi mə yuxsikə Allah əbədə." Yox, Allah and olsun ki, Allah təala səni heç vaxt alçatmaz. İnnəkə lətasilu rəhim. Sən qohumluq əlaqələrini birləşdirirsən. Və təhmilu kəl. Yəni ehtiyac sahiblərini, gücü çatmaya ehtiyaclarını ödəyir, ehtiyaclarını kömək edirsən. Və təksibul məadum. Olmayanlara ehtiyac mal cəhətdən olmayanlara kömək edirsən. Və təqri zəyf. Qonaqlara ehtiram göstərirsən. Və tu'inu alə nəvaibil haqq. Öz haqlarını əldə etməyə gücləri çatmayanlara kömək edirsən. Fətləqat bihi Xadicətu həttə ətət bihi Varaqat ibn Nufəl. İbn Əsəd, İbn Əbdül-Üzzə, İbn Əmmi li Xadicə. Və Xadicə bundan sonra Peyğəmbər sallallahu əleyhi və səlləmin Varaqat ibn Nufəlin yanına aparır. O da kimdir? Xadicənin radiyallahu anhın əmisi oğlu idi. Və kənə imraən yətənəssara fil cəhliyyə. O Varaqat ibn Nufəl cəhiliyyə dövründə xristianlıq dinini qəbul eləmiş bir kişidir. Və kənə yəktubul kitabə İbraniyyə. Və İbrani dinində yazırdı. Fə yəktubu minəl İncil bil İbraniyyə. Həmçin İncildən də İbrani dinində yazırdı. Mə şə Allah yəktubu. Allah təalanın istədiyini yazırdı. Və kənə şeyxən kəbirən qəd əmiyyə. Və artıq yaşlanmışdı, qoca bir kişiydi, hətta gözləri tutulmuşdu. Fəqalət ləhu Xadicə. Və Xadicə radiyallahu anhına buyurur, Yə əbnə əm, ismə min ibn əxik. Deyir, əm oğlu, qardaşın oğluna qulaq as. Fəqalə ləhu Varaqa. Və Varaqa ona buyurur ki, Yə əbnə əxik, mədə təra? Ey qardaş oğlu, nə görmüsən? Fə əxbərəhu Rasulullah sallallahu aleyhi səlləm xəbərə mə rəə. Və Peyğəmbər sallallahu aleyhi səlləm gördüyünü ona xəbər verir. Fəqalə ləhu Varaqa. Və Varaqa ona buyurur ki, Hədə namus, əlləzi nəzzələ Allahu ələ Musə. Bu deyir, Allah Teala'nın Musa'ya indirdiyi namustur. Ya namus, yəni Cibril. Yə leytəni fihə cəzəən. Kaş ki, mən o vaxtı cavan olaydım. Leytəni əkunu həyyən iz yuxricükə qovmukə. Kaş ki, səni qövmün, səni öz yerindən çatdığı zaman, qovacağı zaman mən sağ olaydım. Fəqalə Rasulullah sallallahu aleyhi ve sellem, Peyğəmbər sallallahu aleyhi ve sellem də buyurur, Əvə müxriciyyəhum, məyər onlar məni çıxardacaqlar? Qalə nəəm, buyurur ki, bəli, ləm yəti racülüm qattu bi mithli mə ciqtə bihi illə udiyə. Sənin gətirdiyini gətirən elə bir insan olmayıb ki, ona düşmənçilik olunmasın. Və in yudrikni yavmukə ənsuruka nasran muəzzara. Əgər mən həmən günə, sənin o gününə çatsam, yəni sağ qalsam, sənə qüvvətli şəkildə möhkəm kömək eləyəcəyim. Thumma lam yanshab Varaqatu ibn Nawfal ibn Rabaqatu an tufiya wa fatara al-wahy. Sonra az keçmədi ki, Varaqa dünyasını dəyişdi və vəhyin arası kəsilir. Əvvəl ma budiyə bihi Rasulullah sallallahu əleyhi və səlləm min al-wahy ar-ru'ya salihah fi an-nawm. Hədisin bu ibarəsi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm birinci vəhidən salih yuxu, düzgün yuxu gəlmişdi. Başqa rivayətdə gəlib ki, Buxarı Müslimdə başqa rivayətdə gəlib ki, ruya salihə, bir rivayətdə gəlib ki, ruya sadiqə. Yəni, salih yuxu və yaxud sadiq yuxu. İkisi də yaxın mənaları. Və bu bildirir ki, bu yuxular açıq aydın gəlmək nə idi? Yəni, qarışıq yuxular deyildi, yalan deyildi, şeytandan deyildi. Və necə ki, Tirmizin rivayətində gəlib, Əvvəl məbudiyə ibtədə bihi Rasulullah sallallahu aleyhi və səlləm minən nübuvvəti xinə əradə Allah kiramətəhu və rəhmətəhu lil-ibəd əl-ruqya sadiqə. Allah Teala Peyğəmbər sallallahu aleyhi və səlləm vəhyi ona kəramət olaraq və qulları rəhmət olaraq göndərmək istəyəndə birinci nəyinə başladı? Sadiq yuxu ilə. Və İbn Əbdülbar buyurur ki, Peyğəmbərlərin yuxusu, salavatullahi aleyhi və salatuhu, vəhyun. Vəhidir. Yuxu nədir? Vəhidir. Və dəlil nədir? İbrahim əleyhissalamın sözü. İnni əra fil mənəmi ənni əzbəxukə fənzur mədə tara. Nə deyir oğluna? Deyir, mən yuxuda görürəm ki, səni kəsirəm. Və nə deyirsən? Və onda oğlu nə cavab verir? Radiyallahu anhum, sallavatullahi aleyhim. Qalə yə əbətif əlmə tuqmər. Deyir, ey atacan, sənə əmr olunanı neynə et.
Burada nə oldu? Bir yuxu deyir, İbrahim mən deyir, yuxu görürəm. Oğul da nə deyir? Sənə əmr olunan. Demək nədir? Vəhiy. Yuxu nədir? Vəhiydir və o da əmrdir. Və həmçinin bayaq keçmişdi İbn Abbasın rivayəti ki, Ru'yəl Ənbiyəyi vəhiyun. Peyğəmbərlərin yuxusu nədir? Vəhiydir. Həsən isnadına, həkim. Və Şeyx Albani ona səhidi. Və həmçinin başqa rivayətdə gəlir, hədisdə gəlib ki, Və kənə sallallahu aleyhi tənəm aynəhu və lə yənəm qəlbuh. Və Peyğəmbər sallallahu aleyhi sələm gözləri yatırdı, qəlbi yatmırdı. Necə ki, Allah təala buyurub, Ləqəd sədəqəllah rəsuləh rüyə bilhaq. Lətədxulunnə l-məscidəl haram, inşallah əminin. Allah təala Fətih surəsində deyir, Allah təala öz Peyğəmbərinin onun yuxusunu, yəni həqiqət çıxartdı, bizim deyilsək, çin çıxartdı. Ki, sən Məscid-ül Hərama, yəni Məkkəyə əmin şəkildə girəcəksən. Yəni, yuxu nədir? Sadiq yuxu vəhidir. Başqa müqəddimətlər də olub, Peyğəmbər sallallahu aleyhi səlləmin Peyğəmbərliyinə aid sabit olub. Necə ki, Müslümin, Səhih Müslümdə keçir, Əlidən, radiyallahu anhu, ənəhu qal, kuntu mə'nəbi sallallahu aleyhi səlləm bi Məkkə. Deyir ki, mən Peyğəmbər sallallahu aleyhi səlləmin Məkkədə idim. Fəxarəcnə fi bə'din vəhiyyə və biz Məkkənin qıraqlarına çıxmışdıq. Fəmə istəqbələhu cəbəlun və lə şəcərun illə və huvə yəqul əssəlamu aleykə ya Rasuləllah. Və Peyğəmbər sallallahu aleyhi ve sellem qabağına elə bir daş, elə bir ağac çıxmadı ki, onlar ona nə deməsinlər? Əssəlamu aleykə ya Rasuləllah. Ona salam verməsinlər. Yəni qabaqlarına çıxan bütün daşlar və ağaclar Peyğəmbər sallallahu aleyhi ve selləmə salam verirdilər. Tirmizidə keçir, sahih rivayətdir. Həmçinin İmam Əhməd Əbi Umamədən rəvayət edir, radiyallahu anhu, qalə qult, ya Rasulallah, mə kənə bidu əmrik. Dedim ki, soruşdum ki, ya Rasulallah, sənin işinin, yəni bu vəhiy işinin başlanğıcı necə idi? Qalə dəvət Əbi İbrahim. Atam İbrahimin duası və buşra İsə və İsanın elə bir ki, müjdəsi, yəni xəbər verib ki, Peyğəmbər gələcək. Və rəət ummi ənəhu yaxrucu minhə nurun əzaət ləhu qusuru şəm. Və anam görür yuxuda ki, ondan bir nur çıxır, hansı ki, Şamın deyir, qəsirlərini işıqlandırır, yuxuda görür. Və bu da Peyğəmbər s.ə.v-in ilk başlanğıc əmri idi. Və buna hikmət nədir? Şeyx Albani buyurur ki, nəyə görə birinci yuxu ilə başlayıb? Yəni, Kənə hədə littəvtiəti mə yəti bə'dəhu minəl yəqada. Bu sanki oyaq sonra ona oyaq olduğu halda açıq aydın gələcək şeyə sanki hazırlıq idi. Necə ki, bu zühridən gəlib, açıq aydın, mələk, o birinci Peyğəmbər s.ə.v. mələk yuxuda görür, sonra mələk ona açıq aydın gəlir, və necə əsrdə də gəlib, Əl-Qamad ibn Qeysdən, qalə innə əvvələ mə yu'ti bihil ənbiyyəu fil mənəmi həttə təhtə qulubəhum. Deyir ki, Peyğəmbərlər birinci Peyğəmbərlikdən nə verilir? Yuxu verilir. Yuxuda gəlir. Nəyə görə? Qəlbləri rahatlaşsın, qəlbləri sakitləşsin deyə. Thumma yanzilu vəhyu ba'd. Sonra isə vəhy ondan sonra enməyə başlayır. Və hədsin davamında Ravi buyurur ki, Fəkənə lə yara rüyə illə cəət mislə fələqi subh. Və Peyğəmbər sallallahu aleyhi ve sellem gördüyü bütün yuxular necə gəlirdi? Yalnız və yalnız açıq aydın. Süpün parıltı, süpün ışıltısı kimi açıq aydın gəlirdi. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem gördüyü açıq aydın necə görmüşsə, elə də baş verirdi. Sanki yuxuda deyil, həqiqətdə görüb. Açıq aydın, vadihətin vudu həddu is-subh. Yəni, süpün açıqlığı kimi. Heç bir şək olmadan. Və Allah subhanahu taala bu yuxunun dalınca Peyğəmbəri görür, öz nurunu göndərir, öz nurunu tamamlamaq üçün oyaq vaxtı yəni və məsələn həqiqətində Peyğəmbər sallallahu aleyhi ve selləmə anladır. Və birinci başlanğıc röya idi, yuxu idi, sonra isə ona yuxuda gələnin səhliyini sübut eləyən hadisələr açıq aydın, yəni oyaq ikən baş verir. Hətta əkməlah Allahu ləhu fil yəqadəti təfəddülən minəllahi təhəl, hətta Allah taala ona fəzilət olaraq, onun bütün bu yuxularını həqiqət olaraq göstərənə qədər. Burada fayda çıxartmaq olar ki, yəni salih yuxu, sadiq yuxu nədir? Peyğəmbərlikdən bir parçadır. Və həmçinin faydalardan mütəkif,
etikafa girən və yaxud hər hansı bir ayrılığa üzləyə çəkilən nə etməlidir öz üçün? Azıqa götürməlidir və bu da yəni, təvəkkülə zidd deyil. Həmçinin bəzən, burada alimlə fayda çıxırlar, məşruiyyətil üzləti əhyənin, təkliyə çəkilməyinin, bəzi halları təkliyə çəkilməyin icazəli olması, xüsusən də fəsadın, fitnələrin çox olduğu zamanda. Baxmayaraq ki, əsl nədir? Əsl odur ki, insanlara qarışmaq lazımdır. Necə ki, Allah Teala Peyğəmbər s.ə.v. nə buyurur? Möminlərə qarışıb, onların əziyyətinə səbir eləyən müsəlman, onların aralığına düşən müsəlmanlardan xeyirlidir. Amma hədisdə də gəlib ki, az qalır ki, bir kişinin ən xeyirli malı qoyun olsun, yəni qoyun sürüsü, hansı ki, onunla zirvələrin başında, vadilərdə, yəni yağış yağan yerlərdə qoyunlarını otarsın. Necə? Yəfirru bidinihi minəl fitən. Öz dinini fitnələrdən qorumaq üçün, yəni dağlara çəkilmək. Və burada necə cəm edirsən? Əsl odur ki, möminlərə qarışırsan, yəni möminlərin içində olursan, onların əziyyətinə səbir edirsən, amma güclü fitnələr vaxtı, hansı ki, sənin din və ziyan gətirəcək, yəfirru bidinihi minəl fitən. Fitnələrdən qaçmaq üçün, dinivi qorumaq üçün nə edirsən? Yəni üzlətə aralığa çəkilə bilər, təkliyə çəkilə bilərsən. Sonra hədisin davamında Peyğəmbər Rabi buyurur ki, "Summa hubbiba ilayhi al-xala." Və sonra ona, yəni təklik sevdirildi və Hira dağında tək qalırdı və orada fəyətəhənnəsu fihi, orada ibadətlə məşğul idi. Və huwa at-ta'abbudu al-layali zawati al-adad. Və o ardıcıl neçə günlər ibadət etmək deməkdir, yətəhənnət. Ona qablən yənziyə ilə əhlihi. Yəni, öz əhlinə dönməzdən qabaq və bunun üçün təzdən azıqa götürməmişdən qabaq. Və təzdən yenə enib azıqa götürürdü. Summə hübbü beləyil xalə, yəni gizlin yer. Necə ki, mağara məlumdur. Və başqa rivayətdə gəlib ki, İllə cəət kəfələqi subh. Yəni, sübhün açıq aydını, fələqi gəlməyincəyə qədər. Yəni, söhbət mələkdən gedir. Fəməkətə ələ dəlik məşələn yəmkusə və o, Allah talan istədiyi qədər orada qaldı və hübbə iləyhil xəlvətü fələm yəkun şeyin əhəbbə iləyhi min ən yaxlu və ona sonra elə bir ki, təklik sevdirilir və onun üçün ən sevimli şey nə idi? Təklik idi. Bu da dilimizdə keçir. Və alimlər gətirir ki, yəni hər bir kəsin əlbəttə ki, faydalıdır ki, onun müəyyən qədər öz xəlvətdən, Rəbbi ilə tək qalıb, Rəbbi ilə danışmaqdan, ona ibadət etməkdən, ona yalvarmaqdan müəyyən pay olmalıdır. Necə ki, məşhur o 7 nəfər ki, qiyamət günü arşın kölgəsində kölgənlərində bir nədir? Rəculun zəkər Allah xaliyən fəfadat aynə. Allah talan təklikdə xatırlayıb gözləri yaşaran kimsə. Və alimlər bunun faydasını gətirilər ki, bu qəlbin, Elə bir bütün dünya məsələlərinin ayrılması, qəlbin Rəbbin üçün fərağat, sakitlik bulması, təfəkkür, Allah Taala haqqında fikirləşmək, cənnət, cəhənnəm, bu məsələlər haqqında fikirləşmək üçün qəlbin tək qalması, insanlarda bir tək qalması, Rəbbini fikirləşməsində böyük faydalar var. Həmçinin burada hədisin fayda çıxartmaq olar ki, daim ailəsindən aralı düşmək, daim xəlvətdə ara tək qalmaq, yəni sünnədən deyil. Niyə Peyğəmbər sallallahu əleyhi və səlləm nə edirdi? Qayıdıb gəlirdi təzədən. Tamamilə mağaraya çəkilməmişdi. Həmçinin burada rədd var kimə? Sufilərə və bəzi tayfalar hansı ki, çıxırlar ailələrini tərk edib illərlə çıxırlar insanlara dəvət etməyə, övladlarını, yoldaşlarını hamısını atırlar, necə ki, nəsranilərin rahibliyi kimi. Və bu da nə dedik? Sünnəyə ziddir. Həmçinin faydalardan qadının öz yoldaşına nə etməsi? Xidmət etməsi və ona dünya və din məsələlərində kömək etməsi. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm nə buyurur? Haradan çıxartdıq? Zəmmiluni, zəmmilun. Əmr edir ki, yoldaşı onu bürüsün. Necə ki, məşhur hədisdir, İbn Məcədə gəlir. Zəvcətun müminətun tu'inu əhədukum ələ əmri və axirə. Salih zövcə, hansı ki, sizin birinizə axirət işlərində kömək eləyir. Və soruşula bilər ki, Hira, niyə görə Hira mağarası? O, alimlər zikir ediblər ki, orada üç şey cəm olunub. Həm xəlvət, həm ibadət, həm də evə, Məkkə oradan görsənir. Özür istəyirəm, Kəbə oradan görsənir. Yəni, Kəbəyə baxmaq. Və necə ki, İbn Abbasdan gəlib, biz də hədisin səhliyində
İxtilaf var, amma çox alimlər səsinləşdiriblər. İbn Abbasdan gəlir: "Fi kulli yawmin 20 və miyyət rəhmə." Deyir ki, hər bir gündə 120 rəhmət var. Sittin lil taifin, 60-ı tavaf edənlər üçündür. Və 40 lil musallin, və 40-ı namaz qılanlar üçündür. Və 20 lil nazirin, və 20-si də nəyə baxanlar üçündür? Evə baxanlar üçündür. Yəni Kəbəyə. Və fəyətəhənnəsu fihi təhənnüs. Orada desək ki, təhənnüs ibadət kimi tərcümə elədik. O əslində hins günah deməkdir. Sadəcə o yətəhənnəs ərəblər işlədirlər, yəni yətəəbbəd. Yəni öz günahı özlərinə atmağa yətəhənnəs deyirlər. Və burada bir elmi məsələ var. Burada keçdi ki, hədisdə, indi ərəbçəsinə baxsaq görəcəksiniz. Və huvat təəbbüdül ləyəli zəvatil ədəd. Hədisin ortasında belə keçir. Və huvat təəbbüd əl-ləyəli. Ardıcıl günlər, gecələr, bir neçə gecə ibadət etməyə deyirlər. Bu söz buna müstəla hədisdə mudrac deyirlər. Yəni, burada bilinməsə də ki, hədis sanki hədis bu ləfzdə elə keçir ki, sanki hədisin özü nədir? Mudrac kimi girib. Yəni, mudrac nədir? Başqa bir kəsin sözünü, Peyğəmbər sallallahu əleyhi və səlləm sözünə idraz eləməyə mudrac deyirlər. Bu hədisi əslində zəif eləyir hədisi. Sadəcə burada elə deyil, nəyə görə başqa rivayətlərdə gəlir ki, bu Zuhri açıq aydın deyib ki, Zuhrinin sözüdür. Zuhri nə edib? Rivayətə təfsir verib. Yəni, yətəhənnəs sözünə təfsir verib. Ravinin təfsiridir. Və bu da, yəni, sünnət, yəni, elmi məsələdir. Necə ki, hədis əhlinin tək rivayət dediyimiz kimi tək rivayət, mətin, isnad yox, həmçinin hədisin mənalarına da fikir verməklərinə, ehtimam göstərməklərinə dəlalət eləyir. Yəni, qarib kəlmələr, başa düşüləsi çətin olan kəlmələr, ravilər nə ediblər, təfsir ediblər, açıblar. Və bu, hədis əhlinin üslubudur və hədisdə dediyimiz kimi həm fiqh var, hər şey var. Sələfdə bu iş, sələfdən yəni bu məşhurdur. Və burada biz deyik ki, ibadət edir. Yaxşı soruşula bilər ki, yaxşı, Peyğəmbər sallallahu əleyhi və səlləm hələ heç bir şəriət gəlməmişdi. O necə ibadət edirdi? Yəni, orada keçdi, ibadət edirdi. Necə ibadət edirdi? Və bu sualı alimlər bir neçə cavablar veriblər və bir deyilib ki, xəlvətdə qalmaq özü, mücərrəd qalmağın özü ibadətdir. Yəni, xüsusən də öz qövmündən fitnə vaxtı çoxlu kəs, çoxlu batil, münkər şeylər görən, təkliyə çəkilmək, firağa çəkilmək, o özü ibadətdir. Necə ki, İbrahim əleyhissəlam xəlil nə deyir? İnni zəhibun ilə Rabbi. Atası nə deyir? Mən deyir, Rəbbimə gedirəm. Yəni, onları tərk edirəm. Həmsi nə deyir? Və ətəzilikum və mə tədعونə min dunilləhi və ədu Rabbi əsə əllə əkunə bi duai Rabbi şəqiyyə. Həmsi deyir, mən sizi və sizin Allahdan başqa ibadət etdilərinizi inirəm, tərk edirəm. Və həmsinin məşhur hədisdə əl-hicratu, hicratu mənə halla anhu. Hicrət nədir? Əsl hicrət Allah Taala'nın haram etdiklərindən hicrət etməkdir. Və bəzi rivayətlərdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Ramazan ayı orada qalardı, etikaf eləyərdi yəni. Və başqa ibadətlər də. Necə bir növ, bir qrup alimlər isə bir qrup alimlər deyiblər ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vəhy etməmişdən qabaq İbrahim əleyhissalamın şəriəti ilə ibadət edirdi. Yəni ondan qalan bir bəzi ibadətlərlə və dəlinə gətirirlər ənittəbi millətə İbrahimə hənifə Nəhl surəsində nədir Allah Taala sən İbrahim əleyhissalam dininə hənif olaraq tabi ol və bu hədisin başqa rivayəti var yətəhənnəs yox yətəhənnəf hənif yəni bu rivayətdə var o dəlildir ki o bu sözün də bir müəyyən qədər payı var haqqda payı var Və üçüncü də onu qeyd etmək olar ki, Peyğəmbər sallallahu əleyhi və səlləm təklikdə orada ibadət mənasında, yəni Allah Taala'nın məxluqatının haqqında fikirləşmək. Allah Taala'nın məxluqatı haqqında fikirləşmək özü nədir? İbadətdir. Və bir ləfzə gəlib ki, "Vətəlləzzu lidəlik, summa yərcu ilə Xadicə." Və Peyğəmbər sallallahu əleyhi və səlləm orada ləzzət alırdı. Yəni ona sevdirilmişdi və o təklikdə qalmaq onun gözünün nuruna çevrilmişdi. Burada bir məsələni yerinə qoymaq, qeyd etmək yerinə düşərdi. Şeyx Hüseyn ibn Teymiyyə bu arada bunu zikr eləyib. Deyir ki, İslamda Allaha ibadət üçün, namaz üçün, dua üçün, zikr üçün, vaxt qiraət üçün, yəni məscidlərdən, həc yerlərindən, başqa bir şey, həc, yəni ümrə,
yəni Məkkədən və müəyyən məscidlərdən başqa bir yer nə olmamışdır? Yəni bir yer icazəli deyildir. Yəni bir yeri xasslaşdırmaq məscidlərdən və həcc ayinlərindən başqa bir yeri xasslaşdırmaq icazəli deyil. Necə ki insanlar qəbirləri götürürlər, başqa-başqa şeylər, qubbələr, nə bilim filan pirlər, filan pirlər. Yəni bu qətiyyən İslamda icazəli deyildir. Və yaxud hər hansı bir peyğəmbərlərin, salihlərin məqamları, onların qəbirləri, hətta Hira mağarasının özü də Peyğəmbər sallallahu əleyhi və səlləm əvəhi gəlindən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm ora düşəndən sonra bir daha qayıtmadı. Nə də səhabələr qayıtmadı. Və insanların bu gün etdikləri Hira dağına çıxırlar, filan yerə gedirlər, filan yerə. Bunlar hamısı nədir? Şəriətdə bidətdir və heç bir dəlil olmayan əməllərdəndir. Və necə hədisdə gəlib, "Lə tuşəddü ruhəl illə li məscid sələf." Üç məsciddən başqa heç bir yerə səfər olmaq, səfər etmək olmaz. Hansı Məscidül Haram, Haramdır Məkkə və Məscidün Nəbəvi, Peyğəmbər sallallahu əleyhi və səlləm məscidi və Məscidül Aqsa. Və bunu İbn Teymiyyə Məcmul Fətavada zikr edir bu faydanı. Və burdan da dediyimiz kimi bu təbərrük üçün gedirlər Hira dağına, oradan bərəkət umurlar, orada ibadət etmək bu hamısı bidətdir, münkərdir, heç bir dəlili yoxdur. Və Peyğəmbər hədisin davamında rəvi buyurur ki, "Hətta cəəhul haqqu və huva fil qari Hira." Və hətta haqq gələnə qədər o da harda idi? Hira dağ mağarasında idi. Fəcəəl mələk. Burada haqq deyəndə fəcəəl haqq, cəəhul haqqu, yəni vəhiy. Yəni haqq nədir? Mələk də başa düşmək olar, vəhiy də başa düşmək olar. Hətta bir rivayətə gəlir ki, fəcəəl haqq. Haqq ona elə bil ki, qəfildən gəldi. Və bu da kimdir? Dediyimiz kimi Cəbrail əleyhissalam. Və Peyğəmbər Cəbrail əleyhissalamın vəsifləri, onun forması, onun görünüşü barədə Allah təala buyurur, "Zu marratin fastaba." O necədir? Zu xuluqin həsənin və həbəin və sənain. Yəni, gözəl, əzəmətli görkəmdə idi mələk. İnnəhu ləqavlu rəsulin kərim. Allah təala buyurur ki, o, kərim olan rəsulun sözüdür. Zi quvvətin ində zil arşil məkin. Yəni, arşın sahibinin yanında quvvət, mətanət sahibidir. Muta'in zümmə əmin. Və orada itaət, yəni mələklər arasında əmin olan və itaət olunan. Yəni, mələklərin ən böyüdür. Cəbrail əs-salam. Bu, o gözəl dediyimiz kimi gözəl mənzərə və çox qüvvətli heyətdədir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onu necə Ayşədən gəlib və İbn Məsuddan da gəlib, onu tam heyətində iki dəfə görüb. Necə ki İbn Məsud buyurur, "İnna Muhammadan ləm yara Cibrilə fi surəti illə marratayn." Peyğəmbər sallallahu əleyhi və səlləm Cibrili öz surəsində, öz formasında, həqiqi yaradılışında iki dəfə görüb. Əmə mərrətin fə innəhu sələhu ən yuriyəhu nəfsəhu fi surətihi. Birinci dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm ondan soruşur. Cibrail əsəmə soruşur ki, özünü ona göstərsin. Və mələk əleyhissəlam özünü Peyğəmbər sallallahu əleyhi və səlləm göstərir və deyir, o fəsəddəl ufuq. O deyir, bütün ufuqu tutmuşdu. Əzəmətindən, yəni ki, bütün göyü tutmuşdu. Və digər dəfə isə Peyğəmbər sallallahu əleyhi və səlləm bir yerdə miraca qalxanda Peyğəmbər salsam onu öz həqiqi formasında, həqiqi surətində görür. Və bu oxşar rivayət dediyimiz kimi Ayşədən də gəlib və Peyğəmbər salsam başqa ləfzdə buyurur ki, "Ra'aytu Cibril əndə Sidratil Muntəhə." Mən Cibrili Sidratil Muntəhənin yanında gördüm. "Ləhu sittəmiyyətü cənəh." Onun 600 qanadı var idi. "Və yəntəşri min rişihi ət-təhəvilu ət-durru vəl-yəqud." Və onun deyir, qanatlarından nə tökülürdü? Rəngarəng, yaqut və mirvari tökülürdü. Başqa rivayətdə gəlib ki, Cibril bütün səmanı tutmuşdu və paltarı ipəkdən və ondan nə asılmışdı? Mərcanlar, yaqutlar, mirvarilər asılmışdı. İbn Kəsir rahimahullah deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onu bu sifətdə iki dəfə görüb, bir dəfə, yəni bütün yerdən göyə qədər, bütün göyü tutmuş vəziyyətdə və digər dəfə də Sidratil Muntəhənin, yəni meyraca qalxanda, Sidratil Muntəhənin 7-ci göyün üzərində. Burada bir məsələ var. Ayşə radiyallahu anhın gəlib, əvz istəyəm, Cəbirdən gəlib, növbət hədsə gələcək. Fələmmə nəzələt fəstən batnil vadi fənudit fənadartu əməmi və xalfi və ən yəmin və ən şiməli fələm ərə əhədəm. Peyğəmbər sallallahu əleyhi və səlləm bir dəfə artıq işimi görüb, yəni mağaradan yanında
vadiyə düşdüm, getdim sağdan, soldan səs gəldi. Ya Muhammed deyə sağa baxdım, sola baxdım, heç yeri görmədim və başımı qaldıranda deyir Cibrili gördüm və o deyir göydə bir kürsünün üzərində oturmuşdu. Yəni alimlər deyir ki, bu sanki ya bu üçüncü dəfədir. Və yaxud necə cəm eləmək olar, çünki başqa rivayətlər gəlir, bax, iki dəfə cəmi görüb. Və şeyx deyir ki, Allah alim, ola bilər ki, bu dəfə tam surətində görməyib. Başqa bir surətdə. Çünki orada demir, belə gördüm, belə. Deyir, sadəcə olar, mələk oturmuşdu ərşin, kürsünün üzərində. Ya Allah alim, demək olar ki, ya üç dəfə görüb və yaxud da ki, iki dəfə görüb, bir dəfə də belə tam görməyib. Və yaxud da ki, şeyx deyir ki, ola bilər, bu yuxudaydı, bu rivayət yuxudaydı. Və deyir, yəni, bu görmək yuxudaydı. Sonra hədisin davamında Peyğəmbər sallallahu əleyhi və səlləm sözü mə ənə bi qariin. Mən oxumuram. Və yaxud oxuyan deyiləm, və yaxud oxuya bilmirəm. Burada mə nəfiyədir. Bilirsiniz də mə nəfiyə, yəni inkar mənasıdır. Çünki bəzi rivayətlərdə yəni sual, şeyx deyir ki, burada sual deyil. Əgər sual olsaydı, bi hərfi cəri ona qoşulmağı düzgün olmazdı bu ərəb dilini bilənlər üçündür. Və yəni burada beynin qoşulması, yəni nəfiyin təkidi, nəfi qüvvətləndirmə, inkarı qüvvətləndirmək üçündür. Ey ən inni ummiyun la uhsinu qiraatal kutub və əlbəttə. Yəni mən ummiyəm, heç bir halda kitab oxumağı bacarmıram. Necə ki Mu'təmir İbn Süleymandan və o da atasından rivayət edir ki, və Peyğəmbər sallallahu əleyhi və səlləm qorxaraq, yəni titrəyərək dedi: "Mə qaratu kitaban qat." Mən heç vaxt mələyə deyir, mən heç vaxt kitab oxumamışam. Və mə uhsinuhu və o kitab oxuya da bilmirəm. Və məktub və yaza da bilmirəm və məqra və oxuya da bilmirəm. Və başqa rivayətdə gəlib ki, iqra, qala qult mə əqra. Və deyir, məni mələk sıxdı, hətta zənn etdim ki, indi öləcəm. Sonra buraxdı və dedik, oxu və mən soruşdum ki, nə oxuyum? Qala mə də əqra. Sual da gəlib. Alimlər cəmi elə ki, Allah alim. Ya orada demək olar ki, birinci rivayətdə gəlmişdi. Mənə bi qari, mənə bi qari, mənə bi qari. Üç dəfə. Mən oxuyan deyiləm. Alimlər deyir ki, birincidə deyir, mənə bi qari, yəni inkar edir Peyğəmbər s. Baxmayaq, deyir ki, mən mənə bi qari oxumuram, yəni inkarla deyir, oxumuram. İkincidə deyir ki, mənə bi qari oxumuram, yəni oxuya bilmirəm. Üçüncüdə deyir, mənə bi qari, yəni nə oxuyum. Belə şəkildə bu üç yolla, yəni bu iki rivayəti cəm eləmək olar. Və yaxud da şeyxdir ki, ola bilər bu rivayətlərin biri hansı yuxuda gəlib. Çünki biz demişdik, axı, mələk əvvəl yuxuda gəlir. Sonra isə ayıq vaxtı gəlir. Və bir rivayətdə gəlib ki, keyfə əqra, necə oxuyum? Və üçüncü dəfə olandan sonra bildiyimiz ki, nə deyir? İqra bismi rabbik. Yəni, iqra bismi rabbik nə deməkdir? Burada böyük bir fayda var. Yəni, sən öz qüvvətinlə, öz gücünlə yox, Rəbbinin gücünlə, Rəbbinin qüvvətinlə, Rəbbinin yönətməsini oxu. Onun köməyini, onun həvli və qüvvəsi ilə. Və burada fayda olaraq deyirik ki, elm məsələsində nə etmək? Rəbdən kömək istəmək. Bunu qeyd eləmişdik. Elm məsələsində Allah Taaladan kömək istəməyin məşru olması, vacib olması. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm sözünə davam edir, buyurur ki, fəxədəni fəqəddəni. Məni götürdü və məni nəyinədir, uzaqladı. Və hətta subhanallah bir rivayət edir ki, fəxədə bi halqi. Hətta bir rivayət edir ki, məni boğazımdan yapışdı. Və o cür hətta bələğə minni əl-cəhdə. Və min əlbələğə minil cəhd ərəblər işlədir. Yəni, bu məna verir ki, cəhd şiddət deməkdir. Yəni, mənim insanın dözə biləcəyi ən şiddətli şəkildə Peyğəmbər sallallahu əleyhi və səlləm nə edir? Sıxır. Allahın müstəhəni. Və burada alimlər hikmət qeyd edir. Nəyə görə Peyğəmbər sallallahu əleyhi və səlləm belə şiddətlə davranır mələk? Huva birinci olaraq gətirilir ki, huva idhəru şiddə vəl-cüddü fil-əmr. Və ən yaxud əl-kitab bi quvvə. Necə ki, deyir, burada şiddəti yəni üzə bəyan etmək ki, əmrin ciddiliyinə diqqət yetirmək ki, kitabı, yəni vəhyi, Peyğəmbər səsində inəsin, qüvvət də yapışır. Necə ki, Allah talı ki, ya Yahya xudil kitab bi quvvə. Allah talı Yahya nə buyurur? Aleyhisselam, ey Yahya, kitabı qüvvət də götür. Yəni, ondan möhkəm yapış. Ondan ayrılma. Onun ömrünün axırına kimi onunla yaşa, onunla öl. O bizə də dərsdir. Söhbət tək peyğəmbərlərdən getmir. Necə ki, ondan sonra səhabələr də möhkəm yapışıblar. Ciddət, ciddən. Necə ki, məşhur rivayətdir. Gəlir ki, səhabələr zarafat edirlər bir-birindən. Bir-birindən hətta qarpız qabıqları atırdılar. Amma deyir, əmir gələndə onlar deyir, nə idilər? Kişidirlər. Yəni, ciddi məsələlər, din məsələləri, yəni dini məsələlər, cihad, dövlət məsələləri və yaxud haramlar, halallar gələn nə idilər? Kişidirlər, ciddi idilər. Yəni, orada zarafat yox idi.
Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm bu yolla öz onun səbri, ədəbi dediyimiz kimi üzə çıxır. Həmçinin faydalardan, hikmətlərdən qeyd ediblər ki, dünya məsələlərindən yönəlməyin elə bir ki, qəlbindən çıxartmaq üçün. Yəni, o anda insan başqa şey fikirləşmir, yalnız bunu fikirləşir. Həmçinin fayda olaraq qeyd ediblər ki, adətən təxəyyül, yəni xəyal, vəsvəsə, vəhm bu şeylər nəyə gəlir? İnsanın nəfsinə gəlir, bədənə, cisminə gəlmir. Yəni, insan məsəl üçün vəsvəsənin cisimdə bir ağrı ilə hiss eləmir. Xəyal görürsə, onun cisimdə ağrı ilə hiss eləmir. O adətən nəyə gəlir? Nəfsə gəlir. Və deyirlər ki, bu mələk Peyğəmbər sallallahu əleyhi və səlləm sirkələməyi sanki onu göstərmək istəyir ki, bu xəyal, vəsvəsə nəsə deyil, bu reallıqdır, həqiqətdir. Sanki Peyğəmbər sallallahu əleyhi və səlləm hiss eləsin, bu doğrudandır. Yəni bu şeytan deyil, nəsə sənə gözünə görsənməyib. Belə. Həmçinin yenə fayda olaraq qeyd eləmək olar ki, elm yolunda məşəqqət və həmçinin faydalarını qeyd etmək olar ki, elm tələqqi ilə götürülür. Kimdən? Elm əhlindən götürülür. Üzbəüz. Və haqq əhlindən, elm əhlindən, alimlərdən. Həmçinin elm vaxtı qəlbin başqa şeylərdən fərq olması, qəlbindən başqa şeylərdən çıxartmağın lazım olması və külliyyə ilə insan neynəməlidir? Elmə dönməlidir. Həmçinin faydalardan odur ki, insanlara elm öyrədərkən insanların halını nəzər almaq, baxmaq, onların vəziyyətini nəzər almaq, onların halına uyğun olmaq, hərəkət etməyin sünnədən olması. Sonra hədsin davamında Peyğəmbər sallam Ravi buyurur ki, fəqalə iqra, deyir ki, oxu və mən deyir ki, mənə bir qar, mən oxumuram və məni deyir, götürdü, ikinci dəfə sirkələ çıxdı şiddətli şəkildə, sonra məni buraxdı və sonra yenidə oxu və mən yenidim oxumuram və üçüncü dəfə bu təkrar olunur və sonra onda mələk deyir ki, iqra bismi rabbikəlləzi xaləq, oxu sənin yaradan Rəbbin adı ilə, xaləqəl insana min ələq, insanı nütfədən yaratmışdır, yaratdı, iqra bismi rabbukəl əkram, oxu sənin Rəbbin kəramət sahibidir. Şeyx Hüseyn ibn Teymiyyə burada gətirir ki, Peyğəmbər burada Allah Subhanahu taala birinci yaradılışdan sonra həmən nəyə qeyd etdi? Təlimi, öyrətməyə qeyd etdi. Və burada qələmin faydalarından uzun-uzad danışır. Yəni ki, elm qələm olmasaydı elm olmazdı. Qələmin faydaları və elmin faydaları mütləq xalqdan sonra birinci nə gəlir? Yaradılışdan sonra mütləq elm gəlir. Yəni elmin insanın elmi olan ehtiyacı. Həmçinin burada fayda olaraq qeyd etmək olar ki, hər bir qiraətin başlanğıcında bəsmələ yəni bəsmələnin olmağı. Həmçinin burada faydalardan Qurandan ilk inən nədir? İqra bismi rabbikəlləzi xaləq. Ələq surəsinin 2-5 ayəsinin Qurandan ilk inən ayələr olmağına dəlil. Necə ki, Ayşə radiyallahu anha gəlir, İnnə əvvələ şeyin unzilə minəl Qur'an, iqra bismi rabbikəlləzi xaləq. Necə ki, Ayşə radiyallahu anha buyurmuşdur, Qurandan inən ən birinci nə idi? Ələq surasının ilk 5 ayəsi. Səhisin adına İbn Cərir rahimahullah rəvayət edib. Hafiz buyurur, İbn Həcər, Yə yuhəl müddəthir surəsi, bildiyimiz kimi o da gəlib ki, bəzi alimlər ixtilaf edirlər ki, müddəthirdir, yoxsa ələqdir. Və Hafiz İbn Həcər cəmi ilə buyurur ki, bu, Quranın əvvəlidir, birinci vəhyin kəsildiyi, birinci kəsilmədən sonra. Yəni, birinci qıra bismi Rabbikəllədi xaləq gəlir, sonra müəyyən vaxt və ya xədisə keçdiyi kimi vəhy kəsilir və sonra, rivayətdə gələcək, müəyyən müddət sonra təzədən gəlir. Sonrakı rivayətdə gəlir, orada deyir ki, fəidə əl-mələkulləzi cəəni bi hira, mənə hirada, hira mağarası gələn mələk, cəlisun ələ kursi, beynə səmək var. Kursinin üzərində, yəni, nə deyim, stolun üzərində, nəyinsə üzərində, taxtın üzərində, yerlə göy arasında oturmuşdu. Şeyx Albani buradan dəlil çıxardır ki, bu açıq aydın dəlildir ki, müddət, burada gəlir ki, müddətdir indi. Açıq aydın dəlildir ki, İqra müddətdirdən qabaq inmişdir. İqra surəsi yoxdur, amma 5 ayəsindən söhbət gedir. Həmçinin burada faydalardan oxumağın və yazmağın öyrənməyə həvəslənmə var. Ümmiyyə, nədir, oxumaq, yazmaq bilməmək bəyənilmir yalnız Peyğəmbər sallallahu əleyhi və səlləmlə xaric. Bu Peyğəmbər sallallahu əleyhi və səlləm üçün əslində fəzilətinə görə bilmədiyi, oxumaq, yazmaq bilmədiyi halda möcüzə olaraq bu cür kitab ona endirilmişdi.
Həmçinin dediyimiz kimi qələmin və yazının fəziləti və əhəmiyyəti necə Allah təala buyurur? Əlləmə bil qələm. Allah təala nə buyurur? Qələmlə öyrətdi. Necə ki, qətə də buyurur? Qələm ni'mətun minəllahi təala azimə. Necə ki, qələm bir Allah təaladan olan əzəmətli bir nemətdir. Əgər qələm olmasaydı, din tamamlanmazdı, din yəni qam olmazdı, durmazdı və yaşayış da baş tutmazdı. Bu, Allah təalanın kəmalına, kəramətinin kəmalına, qullarının onun rəhmətinin genişliyinə dəlalət edir. Subhanahu tə'alə. Dedi ki, həmçinin hədisin faydalarından elmin təkrarına həvəslənmək. Mələk neynədi? Üç dəfə təkrar elədi. Soruşdu, hardan çıxartdı elmin təkrarı? Mələk nədi? İqra. Üç dəfə iqra. Üç dəfə təkrarı. Həmçinin hədisin faydalarından müəddib, ədəb öyrədən, müəllim tələbəni üç dəfədən artıq döymür. Vursa, üç dəfə vurur. Birisi də Quran oynadı, uşaqları vururdular. Qədim sələfdən gəlib çubuqla. Və həmçinin faydalardan burada işarə nədir? Həqiqi müəllim, həqiqi öyrədən kimdir? Allah Subhanahu Teala. Necə ki, Allah Teala buyurur, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, فَمَنْ يُرِدِ اللَّهُ بِهِ خَيْرًا يُفَقِّهُ فِي الدِّينِ Allah Teala kimə xeyir istəsə, onu dindən nə edər? Fəqih edər. Kim etdi fəqih? Allah Teala. Və bu, Allah Teala tərəfdən məhz seçilmiş insanlara verdiyi bir şeydir və elm əzizdir, elm dəyərlidir. Həmçinin elm Allahdan faydalıdır. Bəli, bəli. Həmçinin elm qovuldan və əməldən və dəvətdən qabaqdır. Haradan çıxartdıq? Peyğəmbər birinci öyrətdi. Və burada da təbliğ cəmaatına rəddiyə var. Necə ki, onlar dəvətə başlayırlar nəsiz? Elmsiz. Həmçinin elm öyrənmək istəyən şəxs nə etməlidir? Allahdan yardım istəməlidir. Bu da faydalardandır. Və hər bir kitab, məktub yazanda və yaxud hər bir şey eləyəndə Bismillah ilə başlayır. Nəyə sanki Allah Taala'dan kömək istəyir. Çünki Peyğəmbər sallallahu birinci nədir? Bismi Rabbikəllə. Allah Taala nədir? Bismi Rabbikəllədi xalaq. İşarə var ki, birinci Bismillah ilə başlamaq lazımdır. Həmçinin burada faydalardan həz aləl itina bil vahyin. İki vahyi, yəni Quran və sünnəyə itina, diqqət, ehtimam göstərməyin, ehtimam göstərməyə həvəsləndirmək və insanları başqa çoxlu müxtəlif kitablarla məşğul etməmək. Kitablar öz-özünə xeyirdir. Sanki yalnız əgər Quran və sünnədən yayındırırsa, əsli qoyub budaqlarla məşğul olursansa, artıq kitab xeyirdən Qurandan və sünnədən yayındıran bir vasitəyə çevrilmiş olur. Yəni, əsli götürürsən, sonra başqa kitablara keçirsən. Və hədsin davamında Rabi buyurur, Fərəcə əbihə Rasulullah sallallahu əzim yarcuf vəəduhu fədəxələ alə xadicətə bintil Xüveylid radiyal ənhə fəqalə zəmmilunu zəmmilunu fəzəmməlu həttə zəhəbə ənhür rav. Və Peyğəmbər sallallahu əsələm Xədiciyə yanına radiyal ənhə qaydır, qəlbi titriyər həyalda, qorxu halında və nə deyir? Məni bürüyün, məni bürüyün və onu bürüyürlər hətta qorxu ondan gedənə qədər. Və başqa rivayətdə gəlib ki, فَأَمَرَهُمْ فَدَثَّرُونِ فَصَبُّ عَلَيَّ الْمَا فَأَمَرْتُهُمْ فَدَثَّرُونِ فَصَبُّ عَلَيَّ الْمَا Mən deyir, onlara əmr etdim, məni bükdülər və üzərimə də soyuq su döktülər. Və buradan bu rivayətdən fayda olaraq qeyd etmək olar ki, bir şeydən qorxan, bir şeydən dəhşətə gələn insan dərhal ondan soruşulmur. Hətta onun halı keçib gedənə qədər. Necə ki, Peyğəmbər Ayşə Xədicə radiyallahu ondan Peyğəmbər sallallahu əleyhi və səlləm heç soruşmadı, hətta onun o qorxusu, şiddəti keçənə qədər. Və həmçinin hədisin faydalarından məşruiyyətü tə'niz mən nəzələ bihi əmrun bizikri təsirihi əleyhi Başına bir belə ağır bir iş gələn, müsibət olan və yaxud onu narahat edən bir başına bir iş gələn insanın öz etibar etdiyi şəxsə öz sirrini danışması, icazə olmağı, ondan əgər onun nəsihətinə ümid edirsə, onun nəsihətindən xeyir görməyi ümid edirsə. Həmçinin hədisin davamında buyurur ki, Xədiciyə Peyğəmbər sallallahu əleyhi və səlləm xəbər verir və nə deyir? Və özüm üçün deyir, qorxdum. Və başqa rivayətdə gəlir ki, Ya Xədicətu, ləqəd əşfəqtu ələ nəfsi bələ.
Deyir, ey Xədicə, özüm üçün, nəfsim üçün baladan qorxdum. Peyğəmbər sallallahu əleyhi və səlləm burada ehtimal odur ki, ölümdən qorxub və yaxud cin dəyməsindən qorxub və yaxud dəl olmağından qorxub. Hamısı bu qorxu içində, hətta sehir, kəhənə və şairlik ona ittiham atılmağından da qorxub ki, ona belə bir şeylər gəlməz. Və Xadicə radiyallahu burada nə buyurur? Hədisin davamında deyir ki, qətiyyən yox, Allah'a and olsun ki, Allah-u Teala əslə səni alçaldan deyil və burada bəzi xislətlər gətirir. Nədir deyir? Sən neyindirsən, qohumla qalasını birləşdirirsən və başqa rivayət deyər ki, və təsdiqül hədif, və doğru danışırsan. Və başqa rivayət deyər ki, əmanəti verir, əmanət sahiblərinə qaytarırsan. Və bu, bütün xeyirlərlə Xədicə radiyallahu onu müjdəliyir və onun bu xeyir xisalları ilə ona dəlil gətirir ki, Allah Teala bu xeyirlərin, bu əməllərin sahibini əsla neynəməz, alçatmaz. Və burada Xədicə radiyallahu anhın açıq aydın fəziləti var. Necə ki, o Peyğəmbər sallallahu aleyhi ve sellem ən şiddətli anda ona gözəl məsləhətlər verir. Başqaları kimi həmmini dərdin üstə dərd qoymur. Sən eləmişdin, ona görə belə oldu, belə oldu. Belə söhbətlər yoxdur. Və burada bayaq ki, dediyimiz hədis, salih qadın zövcə nədir? İnsanın din işlərinə kömək eləyir. Həmçin, burada hədisin faydalarından insanın öz yoldaşına bəzi söhbətləri, sirrləri açmağı və bəzi məsələlərdə nəsiyyət eləməyin icazəli olmağı. Həmçin, dediyi kimi, Xədicə radiyalanının ağlının yəni böyüklüyü, fəhminin genişliyi, fikrinin dərinliyi, nəfsinin qüvvətli olması, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm şiddət vaxtı, yəni qorxusun üzərində, ay, nə oldu, başımıza nə gəldi, belə yox. Ən şiddətli vaxtı Peyğəmbər sallallahu əleyhi və səlləm lazım olan məsləhətləri verir, sanki onun nəfsini rahatlayır. Radiyallahu anha. Həmçinin hədisin faydalarından salih qadının öz yoldaşı üçün sakitlikdir. Səkən. Həm məskən, burada həm mənəvi məskən, həm fiziki məskən, sakitlikdir. Dediyimiz kimi, öz dərdin, onun dərdin üzərində dərd artırmır, əksinə onun üzərindən dərd neyinir, götürür. Həmçinin hədsin faydalarından kim xeyir əməllər işləyərsə, bu onun üçün başına pis əməlləri ondan neyinir, çəkər. Necə ki, ərəblər qeyd edirlər, فَإِنَّ مَكَرْمَ الْأَخْلَاقُ وَمَسَانِيَ الْمَعْرُوفُ تَقِي مَسَارِ عَسُوُ Gözəl əxlaq, yaxşı əməllər pis işlərdən insanı qoruyur. Bu barədə, bu ləfzdə, bu oxşar mənada hədis də gəlib, səhih gəlib. Səhiyyə də var. Yəni, yaxşı əməllər insanın dünyasında və axirətində nədir? Faydadır. Həmçinin burada açıq aydın dediyimiz bu xislətlərin, qohumluq əlaqələri birləşdirmək, doğru danışmaq və başqa əmanəti qaytarmağın əməllərinin fəzilətinə dəlalət var. Həmçinin burada fayda olan Peyğəmbər sallallahu əleyhi və səlləmin əzəmətli əxlaqına İşarə var, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm gözəl əxlaqı. Həmçinin burada faydalardan insanı üzünə tərifləməyin icazəsiz olmağı şərtlə. Şərtlə nədir? Birinci, əminlikdən, əmin olasan fitnədən. Çünki bizdə nə gəlib? Peyğəmbər sallallahu əleyhi və səlləm birini tərifləyən deyib ki, qardaşını neynədin? Boynunu qırdın və yaxud onu öldürdün. Yəni, burada amma icazəlidir. Çünki Xədicə radiyallahu anha Peyğəmbər sallallahu əleyhi və səlləm üzünə tərifləyib. Şərt var, iki şərt. Birinci, fitnədən əmin olmaq ki, insan bununla fitnəyə düşməyəcək. İkinci də məsləhət, yəni ehtiyac var. Xədicə radiyallahu anha vaxtında onu Peyğəmbər sallallahu əleyhi və səlləm o nəsihətləri elədi. Birinci fitnədən əmin olmaq ki, insan, yəni qürura, özünə razılığa düşməyəcək. Əlbəttə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vaid deyildi. Və burada gözəl bir fayda zikr edirlər. Əli radiyallahu anhdan gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Cəhl deyir ki, qad nə'ləmu ya Muhammed innəkə təsilü rəhim və təsduqul hədith və lə nükəzzibukə və ləkin nükəzzibu ləzi ciqtə bihi. Deyir ki, biz bilirik ki, Muhammed, sən qohumla qalar birləşdirirsən və düzgün danışırsan və biz səni yalanlamırıq, yalnız biz sənin gətirdiyini yalanlayırıq. Subhanallah, hətta müşrik kafir belə Yəni, o xislətlərin gözəl olduğuna sadiq, yəni, şəhadət verir. Və onlar nə edirlər? Onlar Peyğəmbər sallallahu əleyhi və səlləm yox, onun gətirdiyini yalanlayırlar. Necə ki, Allah-u Teala buyurur və bu sözdən sonra Allah-u Teala indirir.
قد نعلم أنه لا يحسنك الذي يقولون فإنهم لا يكذبونك ولكن الظالمين بآيات الله يشهدون. Deyir, Allah Teala buyuruyor, biz bilirik ki, onların dedikləri səni hüzünləndirir, amma onlar səni yalanlamırlar. Onlar lakin nə? Zalimlər Allah Teala'nın ayələrinə elə bil ki, cüft, onlar Allah Teala'nın ayələrinə qarşı çıxırlar. Burada hədisdə gəlir bu kəllün. Kəll yəni necə ki Allah Teala buyurub va kəllün alə məvlə. Yəni kəll elə bir ki yoran öz məvlalarını, öz ağasını yoran, yük olan o mənadadır. Orada peyğəmbər sən buyurur ki, orada deyir ki, sən elə bir ehtiyac sahibi kömək olmayanlara kömək edirsən. Gücü olmayanlara kömək edirsən, orada kəl keçir. Və təqsibül mədum, yəni o nə isə mal cəhətdən olmayana, mal ilə nə eləsə kömək edirsən. Həmçinin təqrid zayıf və tu'inu alə nəvay bil haqq. Həmçinin qonaqlara yaxşılıq edirsən, onları ikram edirsən və haqq sahiblərinə haqqda kömək edirsən. Yəni kiməsə kömək eləmək, əgər şər sahibidir, öz şərini götürə eləyə bilmirsən, ona kömək eləməkdən söhbət getmir. Haqq sahibini, haqqlarını əldə etməkdə kömək edirsən. Dediyimiz kimi, təhmilül kəllə, yəni gücü satmayanın yükünü daşıyırsan, onlara kömək edirsən. Və burada bir dənə fayda olaraq qeyd etmək olar ki, Allah subhanətə Allah öz peyğəmbərini hətta vəhi gəlməmişdən qabaq da pis xislətlərdən, şirkdən, Allahdan qeyrisinə ibadət etməkdən, haramlardan, içkidən, baxmayaq, bunlarımız yayılmışdır, zinadan və başqa şeylərdən qorumuşdur. Necə ki, bunu İmam Zəhəbi Siyar Ələm Nübələdə qeyd edir. Və inşallah burada dayanaq, hədisin davamını inşallah gələn dərsimizdə götürərik. Subhanəkəllahi, həmdik, əşhədü əllə ilə ələnd.